Salam, hörmətli tamaşaçılar. Efirdə İTV Xəbərin saat 12 olan buraxılışıdır. Əvvəlcə anonslara nəzər salaq. Azərbaycan və Türkiyə hərbi təyyarələri döyüş uçuşları keçirdi. Azərbaycanda 16-18 yaşlı yeniyetmələrin vaksinasiyasına başlanılır. Yeni tədris ili ilə bağlı qərar bugün açıqlanacaq. Boliviyada avtobus qəzası 21 nəfərin həyatına son qoydu. İndi isə daha ətraflı. Türkiyənin Konya şəhərində keçirilən Turaş Şahani 2021 birgə taktiki uçuş təlimləri davam edir. Təlimin planına uyğun olaraq Azərbaycan və Türkiyə hərbi təyyarəçiləri gündüz döyüş uçuşları həyata keçiriblər. Təyyarəçilər birgə əməliyyat çərçivəsində şərti düşmənin hava hücumundan müdafiə vasitələrini, strateji obyektlərini və bu obyektləri müdafiə edən təyyarələrini məhv etmək tapşırığını uğurla icra ediblər. Qeyd edək ki, Azərbaycan hərbi təyyarəçiləri təlimə Su-25 hücum və MiG-29 qırıcı təyyarələri ilə qatılıblar. Təlimlər 17 sentyabradək davam edəcək. Noyabr üçtərəfli bəyanatın imzalanmasından 10 ay keçməsinə baxmayaraq bəyanatın bəzi müddəaları hələ də tam icra olunmur. Rusiyanın ticarət sahəsində Vahid İnformasiya Sisteminin saytında Azərbaycan ərazisindəki sülh məramlarının təminatı ilə bağlı elan olunmuş tenderdə Dağlıq Qarabağ Respublikası ifadəsi işlədilib. Tender ləğv olunsa da bu ifadə hələ də saytda qalmaqdadır. İndi isə sual yaranır. Bu texniki səhv idi yoxsa məqsədli təxribat? Rusiya ticarət sahəsində Vahid İnformasiya Sisteminin rəsmi internet səhifəsində bu ölkənin Müdafiə Nazirliyinin Azərbaycan ərazisində müvəqqəti yerləşən sülh məramlarının təminatı ilə bağlı yerləşdirilən qalmaqallı tenderində hələ də düzəliş olunmayıb. Bir müddət öncə Azərbaycan Xarici İşlər Nazirliyinin etirazından sonra Rusiya tərəfi məlum ifadənin texniki səhv kimi qələmə versə də, hələ də qondarma Dağlıq Qarabağ Respublikası adının dəyişdirilməməsi böyük təəssüf doğurur. Maraqlıdır ki, Rusiya Müdafiə Nazirliyinin 10 noyabr üç tərəfli bəyanatına tamamilə zidd olan bu tipli addımları ilk dəfə deyil ki, baş verir. Bəs son təxribatlar Müdafiə Naziri Sergey Şoygunun Arşak Karapetyana xəncər bağışlayaraq Rusiya-Ermənistan ordusunun bərpasını rəsmən başladı bəyanatının davamı sayıla bilərmi? Azərbaycanın sırf səlahiyyətlərinə, suveren səlahiyyətlərinə daxil olan məsələləri, məsələlər haqqında sülh məramlı qüvvələrin nəsə bir göstəriş xarakterli, nəsə bir təlimat xarakterli fikir söyləmələri yerində deyil. İkincisi isə siz öz öhdəliklərinizi, yəni 10 noyabr 2020-ci il üç tərəfli razılaşmada göstərilən müddəalarını yerinə yetirmirsiniz. Dördüncü müddəanı. 44 günlük müharibədə Ermənistanın Rusiyadan pulsuz aldığı hərbi texnikalar demək olar ki, məhv edilib. İndi onların hərbi qənimətlər parkında nümayiş olunması müəyyən dairələri qıcıqlandıran digər səbəb ola bilər. Bəs bu hadisənin texniki səhv olması ehtimalı varmı? Öz etirazımızı bildirdik və rəsmən dedilər ki, bu texniki səhvdir, əsas bizim üçün bu idi və o tenderi dayandırdılar, ləv etdilər. İndi fərz edirəm ki, daha düzgün olardı ki, ümumiyyətlə o yazını saytdan götürmək. Ona görə ki, indi onu düzəltmək təzədən ki, ləğv olunmuş tenderdə göstərilən adın bu cür olmalıdır, bu lap gülünc olardı. Müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşən Rusiya sülh məramları ilk növbədə Rusiya prezidenti Vladimir Putinin fikirlərinə zidd hərəkət etməməlidirlər. O isə dəfələrlə bəyan edib ki, Qarabağ Azərbaycan ərazisidir. Bütün hallarda regionda yaranmış həssas durum nəzərə alınmalıdır. Bu kimi təxribatlardan həvəslənən revanşist qüvvələr isə Azərbaycanın dəmir yumruğunu unutmamalıdır. Anar Abbasov, İlqar Abdullayev, İTV Xəbər. Birinci Qarabağ savaşında erməni vandallarının ayrı-ayrı bölgələrimizdə törətdikləri o qədər müsibətlər var ki, onlardan bəzilərinin canlı şahidləri qaldığından həmin faciələrdən məlumatlarımız olur və gələcək nəsillərə çatdırırıq. Lakin üstörtülü qalan şahidlərinin hamısı ermənilər tərəfindən öldürülən hadisələr də var ki, ərazilərimiz işğaldan azad olunandan sonra tapılan məzarlıqlar o dövrdə yaşananların faktlarla sübutudur. 1993-cü ildə Kəlbəcərin Başlıbel kəndində törədilmiş elə qırğınlar kimi. Bu faciənin şahidləri ilə birgə 28 ildən sonra həmin kənddə olmuşuq. Ətraflı reportajda. Nə
Yolumuz Kəlbəcərədir. Başı bəlalar çəkən başlı belə. Bu kəndə çatar çatmaz sakinlər avtomobili saxlamağı xahiş edirlər. 28 il sonra ayaq bastıqları torpağa baş qoymaq üçün. Şəhid qardaşlarımın mezarına gələcək. Başlı bel Kəlbəcərin ucqar kəndlərindəndir. 300-ə yaxın evi olan bu kənddə vaxtilə 4 dükan, mədəniyyət evi, məktəb, xəstəxana fəaliyyət göstərib. 1993-cü ildə Kəlbəcər rayonu işğal olunan zaman kənddən çıxmağa macal tapmayan kənd sakinləri bax arxada gördüyünüz bu mağaralara sığınmışdılar ki, sonradan ermənilər onları taparaq burada faciə törətmişdi. Hazırda biz illər sonra həmin faciənin şahidləri ilə birgə hadisə yerindəyik. Kənd ucqar olduğundan sakinlər Kəlbəcərin işğalından xəbərsiz olublar. İşğalı biləndə isə artıq gecidir, yollar bağlanmışdı. Bu vaxta qədər kənddən çıxmağa çalışan 5 nəfər başlı belli ermənilər tərəfindən Nadirxanlı kəndi ərazisində. İkisi Kəlbəcər rayonunda, bir nəfər isə helikopterin vurulması nəticəsində həlak olmuşdu. Mühasirədə qalan kəndə 4 nəfər Laçın sakini, Laçın uğrunda döyüşən 9 əsgər də pənah gətirir. Kənd sakinləri ilə birgə çarəsiz qalan 62 nəfər dağlara çəkilir. Erməni vandallarından qorunmaq üçün dağlara, bax belə kahalara sığınmışdılar. Onlar aylarla bu kahalarda yaşayıb, burada qidalanır, burada xilas olmağa çalışırdılar. 8 yaşıma keçmişdim. Burada xatırladığım hamı erməninin o törətdiyi vəhşilikləridir. Günahsız öldürdükləri uşaqlar, yaşlı qadınlar, iki qılçasının invalid olub, qoltuq ağacından yeriyən 75 yaşlı kişini aparıb mədəniyyət evində diri-diri yandırdıqları, hansı vəhşiliklərindən danışaq, onların əlindən gəldiyi hər vəhşilikləri tutduqları gürovun üstündə elədilər. Aprel ayının 18-də ermənilər kahalarda gizlənən kənd sakinlərini görür, mənfur düşmən burada da onların başının üstünə alır. Döyüş vaxtı sərmayə yalvardı mənə ki, bəs nə olacaq bu, xahiş edirəm ki, bəs sakit durun, görək nətər, axıra kimi döyüşək, patron qutardıq, bir qanatım vardı onda. Dedib, çəkərik, hamı qırılacaq. Habil başladı ağlamağa. Yox, sən bizi öldür günə, güllələ erməni əsir düşməyək. Mənə çox təsir edir ki, dedim, mən səni vura bilmərəm. Sən anam bizə 18 gün çörək verir. Anamla bacım buradaydı. Atam, mən bir də bacımın ikisi də burada, bax burada durmuşdu. Burada ermənilər gəldi açanda vəhsizəsinə qantamiyyatı nəyəsə atdılar. Mamamla bacım bax buradaydı. Birinci mamama dəydi. Sonra yaxınlaşdılar bəri, bacımı vurdular. Bacımı vuranda biz çıxdıq. Biz çıxdıq, bizi apardılar, bax, buradan çıxartdılar. Apardılar, yıxdılar, bax bura, aşağı. Bir-bir öldürdülər, öldürdülər. Yarımızda apardı, yığdılar ora. Maşın çağırdı, bizi yığdılar, apardı. Kəndə pənah gətirən 9 əsgərdən biri, Vüqar, mağara önündə kəndliləri müdafiə etmək istəyərkən qəhrəmancasına şəhid olur. Bir nəfər Laçınlı və 10 nəfər başlı belli qətlə yetirilir. Digər kahalarda gizlənən sakinlər günlər sonra gizləndikləri yerlərdən çıxaraq qətlə yetirilənləri dağların ətəyində dəfn edirlər. İllər sonra torpaqlarımız azad olunaraq həqiqi sahiblərinə qayıdanda Baş Prokurorluq həmin məzarların yerini aşkar edib. Başlı bel faciəsində həlak olan 12 nəfərin məzarı ekskumasiya olunaraq onlardan nümunələr götürülüb, kimlikləri müəyyən olunub və bugün onlar yaxınlarının iştirakı ilə məhz həmin qəbirlərdə yenidən dəfn olundular. 29 yaşında çıxdığı kəndə 28 il sonra 57 yaşında qayıdan Mahirə Qasımova fərqli hisslər içindədir. Bir yandan o ağırlı günləri xatırlayır, digər tərəfdən isə doğmalarının uyuduğu məzarların tanınmasına sevinir. Mənim atam, iki qardaşım, bir də bacım burada şəhid olublar. Onların hamısı qardaşım da, bacım da, hamısı məndən kiçikləridir. Bacım da subaydı, qardaşımın biri də subaydı. Amma bir qardaşımın bircə dənə oğlu vardı, 2 yaşında. O da anasından girov düşmüşdü. Anam girov düşmüşdü, rəhmətli anam.
Dağlarda qətlə yetirilənlərdən başqa kənd ərazisində yandırılaraq və işgəncə verilərək öldürülənlərin sayı 6 nəfərdir. Başlı bir sakinlərindən 14 nəfər kahalardan, 5 nəfər isə rayon ərazisindən əsir götürülüb. Sonradan o 14 nəfər girov götürülən şəxslərdən onlar azad edilsələr də onların 7-si 6-ları psixoloji sarsıntıdan vəfat etmişlər. Digər həmin sığınan mağaralarda sığınmaqla digər mağaralara gizlənilən 36 nəfər sağ qalmağı bacarmış. Sonradan o 36 nəfərdən 7-si də müxtəlif dağ şəraitində aldığı xəsarətlərdən vəfat etmiş və 29 nəfər müxtəlif vaxtlarda 113 gün mühasirədə qaldıqdan sonra Daşkəsən rayon Zivlən kənd ərazisinə gəlməklə öz həyatlarını xilas etmişlər. Bir nəfər kənd sakini 93 yaşlı Ələsgər Kazımov isə kəndi tərk etmir. O, bugünə qədər itkinlər siyahısındadır. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Kəlbəcər. Davam edirik. Vaşinqton yaxın vaxtlarda çətin ki, Taliban hökumətini tanısın. Bunu Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden deyib. Ağ Ev rəhbəri jurnalistlərin bununla bağlı sualına buna hələ çox var cavabını verib. Taliblər hələ ki hökumətin tərkibini açıqlamayıb. Pənçirdə isə şiddətli döyüşlər davam edir. Boliviyada dağlıq ərazidə qəza nəticəsində 21 nəfər həlak olub, onlarla insan xəsarət alıb. Bildirilir ki, avtobus 200 metr yüksəklikdən aşıb. İlkin ehtimala görə qəzaya səbəb sürücünün idarəetməni itirməsi olub. Yeni tədris ilə bağlı qərar bugün açıqlanacaq. Bununla bağlı Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valehov məlumat verib. O bildirib ki, Təhsil Naziri Emin Əmrullayev təhsil məsələlərində yeni tədris ilinin təşkili ilə bağlı sualları cavablandıracaq. Qeyd edək ki, Təhsil Nazirliyinin açıqlamasını bugün saat 14-də İctimai Televiziyada canlı yayımda izləyə bilərsiniz. Azərbaycanda istisna hallarda 16-18 yaşlı yeniyetmələrə COVID-19 xəstəliyi əleyhinə Pfizer peyvəndi vurulacaq. Bu barədə Səhiyyə Nazirliyi məlumat yayıb. Bunun üçün vaksinasiyanın səbəbini göstərməklə valideynlərdən birinin yazılı müraciəti və hər iki valideynin yazılı razılığı tələb ediləcək. 16-18 yaşlı yeniyetmələrin vaksinasiyası mərkəzləşdirilmiş şəkildə Bakı Sağlamlıq Mərkəzində aparılacaq. Bildirilib ki, istisna hallar xroniki xəstəlikdən əziyyət çəkənlər və xaricdə təhsil alanlardır. Uzun müddətdir davam edən isti hava şəraiti yerini yavaş-yavaş sərin havaya verir. Bugündən paytaxtda güclü külək əsir. Şimal küləyinin üstünlük təşkil etməsi temperaturun aşağı düşməsinə səbəb olub. Sərin havanın nə qədər davam edəcəyi barədə son məlumatları əməkdaşımız Rəqsanə Nəzirova çatdıracaq. Salam Rəqsanə, buyurun, söz sizdə. Salam Aydın, hər vaxtımız xeyir, salamlayıram sizi. Bakı küləklər şəhəri, elə bugünkü hava şəraiti də Bakımızın adına tam uyğundur. Belə hava şəraiti ilə payız artıq çox yaxında olduğundan xəbər verir. Bəli, düz vurğuladınız. Dünən axşam saatlarından başlayan külək 8-i səhər saatlarına dək davam edəcək. Bakı və Abşeron yarımadasında şimal qərb küləyi güclənəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı, rayonlarda ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv yağış yağacağı da gözlənilir. Həkimlər belə hava şəraitində vətəndaşlarımıza hava şəraitinə uyğun geyim seçməyi və virusun əhatəmizdə olduğu bir dövrdə sağlamlığımızı qorumağı tövsiyə edirlər. Mənim sizə çatdıracaqlarım bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik Rəqsanə. Ehtiyatlı olun. Tamaşaçılara da ehtiyatlı olmağı tövsiyə edirik bu küləkli hava şəraitində. Biz sizinlə sağlaşırıq. Efirimizi isə İTV İdmanla Fəridə Abdulla davam etdirəcək. Salam Fəridə. Salam Aydın. Buyurun, söz sizdə. Təşəkkür edirəm.